Sənim 2019-cu ildən elektron qaydada biz etibarname verə bilirik. Amma müəyyən problemlər yaşadım şəxsən mənim özümdə. Bir dəfə etibarname vermək istədim, eləyə bilmədim. Yəqin ki, səhv mənim özümdə olub, doğru anlamamışam mobil tətbiqin dilini. Sonra da məcburən notariusa getməli oldum. Bu proses 2019-cu ildən başlayıb və hazırda vəziyyət necədir? İnsanların daha çox bundan xəbərdar olması, olması üçün nə edirik? Təşəkkür edirəm Rəhman müəllim bu mövzuya toxunduğunuz üçün, dəvətə görə mən də tamaşaçıları salamlayıram. Bildirmək istəyirəm ki, söhbət açdığımız mobil notariat tətbiqi qeyd etdiyiniz kimi 2019-cu ildən istifadəyə verilmişdir. 2018-ci ildə notariat haqqında qanuna edilmiş köklü dəyişikliklər vətəndaşlara məsafədən video yazı vasitəsilə notariat xidmətlərinin göstərilməsinə imkan verdi. Və bu da Ədliyyə Nazirliyi tərəfindən bir çox bir sıra innovativ həllərin tətbiqinə mən bundan əlavə qeyd etmək istəyirəm ki, mobil notariatdan əlavə video yazı vasitəsilə notariat xidmətləri Heydər Əliyev adına Beynəlxalq Hava Limanında quraşdırılmış elektron ədliyyə köşkü vasitəsilə də göstərməyə başlanıldı. Yəni ilkin təcrübəmiz ondan başladı. Ondan sonra uğurlu təcrübə özünü göstərdikdən sonra artıq 2019-cu ildən mobil notariat tətbiqi vasitəsilə də notariat xidmətlərinin göstərməsinə başlanıldı. Qeyd etmək istəyirəm ki, mobil notariat tətbiqi bugünkü gün həm Android, həm iOS platformalı mobil cihaz istifadəçiləri üçün pulsuz qaydada yüklənilə bilər. Yəni onlar telefonla yüklədikdən sonra və qeydiyyatdan keçdikdən sonra burada xüsusi qeyd etməliyəm ki, qeydiyyat üsulu da çox sadədir. Burada həm video yazı vasitəsilə müraciət göndərilə bilər, notarius onu eyniləşdirərək qeydiyyatdan keçirilir, asan login və yaxud da ki, notariusa yolu düşən istifadəçilər notariusdan bir dəfəlik şifrə də alıb qeydiyyatdan keçə bilərlər. Yəni, hər üç üsul çox sadədir qeydiyyatdan keçmək üçün. Gəlin, bunu yenidən izah edək. Məsəl üçün, mən indi video yazını qoyar kənara, video yazıyla istəmirəm. Belə formada, adi formada yararlanmaq istəsəm, nə etməliyəm? Bugünkü gün qeydiyyatdan keçdim. Bəli. Mobil notariatda bir sıra xidmətlər təklif olunur. Bunlar həm informativ xidmətlərdir, notariat sahəsinə aid, həm də interaktiv xidmətlərdir. İnformativ xidmətlər sırasında notariat hərəkətləri barədə məlumatlardır, notariuslar barədə məlumatlardır. Ondan əlavə notariat sənədlərinin yoxlanılması imkanıdır, açılmış və əsəri işlərinə dair məlumatın əldə edilməsi imkanıdır. Bunlar yəni qeydiyyatdan keçməyən istifadəçilər bu xidmətlərdən rahatlıqla yararlana bilərlər. Amma qeydiyyatdan keçmək üsulu dediyim kimi, yəni asan loginli olan şəxs rahatlıqla onu asan loginli tətbiqə daxil edərək qeydiyyatdan keçə bilir və yaxud da ki, notariusa yolu düşən şəxs həm bizim notariat ofislərində daimi təklif olunur vətəndaşlara mobil notariat tətbiqindən istifadə və ondan qeydiyyat üsulları izah olunur və yaxud da ki, bu üsullardan ən rahatı bugünkü gün video müraciət əsasındadır. Belə ki, götürək soydaşlarımız, xaricdə olan soydaşlarımız hansının ki, asan imzası yoxdur, asan logini yoxdur və bunlar notariusa müraciət edə bilmirlərsə, bir dəqiqə ərzində, deməli, tətbiq vasitəsilə video müraciətini göndərir notariusa, notarius eyniləşdirir həmin şəxsi və notariat hərəkətlərinin rəsmiləşdirilməsi üçün bunda artıq tətbiqdə imkan yaradılır. Yəni, vətəndaş artıq tətbiq üzərindən buna imkanlar yaradılır ki, öz müraciətini notariusa göndərsin. Burada, deməli, bugünkü gün bir çox notariat sənədlərini biz video müraciət əsasında deməli, rəsmiləşdirə bilirik. Demək olar ki, bütün etibarnamələri və əsas istifadə olunan ərizə formaları deməli, mobil notariat tətbiqinə bugünkü gün tətbiq olunmuşdur. Zaur bəy, mən məsələ ilə bağlı araşdırma etdikdə gördüm ki, mütəmadə olaraq paylaşırsınız xidmətlər zərfinin genişlənməsindən bağlı ki, yeni xidmətlər də əlavə olunub. Hazırki məqamda vətəndaşlara hansı səviyyədə xidmətlər təklif olunur və hədəfimiz nədən ibarətdir? Hədəf bizim ilk növbədə mobil notariat tətbiqinin yaradılmasının hədəf bu olub ki, vətəndaşlara 7-24 rejimində notariusa bilavasitə müraciət etmədən xidmətlər göstərək. Yəni, mən sözün təvazökarlıqdan uzaq olsa da qeyd etmək istəyirəm ki, bugünkü gün bizim mobil notariat tətbiqinin dünyada analoqı yoxdur. Yəni, heç bir ölkədə video yazı vasitəsilə bu qaydada notariat hərəkətləri aparılmır. Yəni, bizim qanun bugünkü gün buna imkan verir və biz bugün bunu uğurla tətbiq edirik. Və bir məsələni qeyd edirəm ki, qeydiyyatdan keçən istifadəçilər üçün maraqlı bir məqam budur ki, onların indiyənə qədər rəsmiləşdirdikləri bütün notariat hərəkətləri barədə məlumatlar onların fərdi qovluqlarında yerləşdirilir. Yəni, siz qeydiyyatdan keçdirsə, indiyənə qədər nə qədər notariat hərəkəti aparmışsınız notariat ofislərində, hamısı elektron forması sizin deməli, elektron qovluqlarda yerləşdirilir. Və mən xüsusi qeyd etmək istəyirəm ki, bugünkü gün mobil notariat istifadəçilərinin sayı günlü gündən artır.
İlkin dövrdə biraz vətəndaşların elektron sənədə, elektron müraciətə inamı az olmasına baxmayaraq, yəni o ilkin yaradılan dövrdə 5-10 müraciət olurdu. Amma təsəvvür edin ki, bugünkü gün müraciətlərin sayı 600-ü keçir. Yəni 600 notariat sənədi bugünkü gün video müraciət əsasında rəsmiləşdirilir. Və bunun da ən böyük önəmi bizim xaricdə yaşayan soydaşlarımız üçündür. Çünki onların hər hansı bir notariat hərəkətini aparmaqdan ötürü, əvvəllər deməli, konsulluqlara getməli olurdular və yaxud da ki, notariat ofisinə müraciət edib, həmin o xarici ölkələrdə ondan sonra sənədi Azərbaycana göndərmək məcburiyyətində qalırdılar. Amma bugünkü gün bu məsələlər hamısı tam aradan qalxıb. Biz bütün sahələri əhatə edirik burada. Mən niyə bu sual verirəm? Düzdür, Azərbaycanda notariuslara daha çox, mən müşahidələrimə görə deyirəm, müraciət edir avtomobil alıb satanlar. İkinci, üçüncü yerdə müxtəlif istiqamətlər dayanır. Bu baxımdan biz hamısını əhatə edə bilirikmi? Misal üçün, övladlara, övladların etibarnamələrinin verilməsi ilə bağlı və s. Çox maraqlı bir məqama toxundunuz. Bəli, yəni dediyim kimi, bugünkü gün nəqliyyat vasitələri də daxil olmaqla bütün növ etibarnamələri biz mobil notariat tətbiqləri rəsmiləşdirə bilirik. Və burada bir maraqlı məqam var ki, dərhal elektron formada rəsmiləşdirilən etibarnamə ötürülür Daxili İşlər Nazirliyinin informasiya sisteminə və artıq vətəndaş etibarnaməni digər şəxsə verdikdən sonra deməli, yol patrul xidmətinin port kompüterlərində də həmin etibarnamə barədə məlumat da dərhal əks olunur. Həmçinin qeyd etdiyiniz övladlarının götürək ölkədən xaricə getməsi ilə bağlı. Bilirsiniz, qanunvericilikdə miqrasiya məcərəsində nəzərə tutulub ki, yəni valideyninin iştirakı olmadan az yaşlı ölkəni tərk edirsə, o halda valideyninin razılığına ehtiyacı var. Bu halda artıq mobil notariat tətbiqi ilə bunu bir neçə dəqiqə ərzində rəsmiləşdirmək olur və burada da dərhal rəsmiləşdirilən razılıq sənədi ötürülür Dövlət Sərhəd Xidmətinin informasiya sisteminə. Yəni vətəndaş artıq elektron sənədlə gəlib sərhəd keçid məntəqəsinə yaxınlaşdıqda sərhəd məntəqəsində, yəni onun ərizəsinin mövcudluğu barədə məlumat artıq informasiya sisteminə yerləşdirilir. Zaur bəy, mən mövzunun təqdimatını edərkən qeyd elədim. Maraqlıdır ki, insanlar bu qeyd etdiyiniz məqamlardan nə qədər xəbərdardırlar. Təbii ki, siz bu studiyada danışırsınız, bizi tamaşaçılar da eşidirlər, onlar da maariflənirlər. Amma yəqin ki, bununla bağlı sizin bir siyasətiniz var. Bəli, Ədliyyə Nazirliyi tərəfindən deməli, tətbiq edilən innovativ həllər, o cümlədən mobil notariatə dair də maarifləndirmə işləri daim aparılır. Xüsusilə həm televiziya vasitəsilə, həm radio vasitəsilə, həm internet saytlar üzərindən daimi vətəndaşlar bununla barədə məlumatlandırılır. Ondan əlavə də mobil notariat tətbiqinin özünün sosial şəbəkə səhifələri var. Yəni Instagram, Facebook, Twitter, YouTube səhifələrinin vasitəsilə də yəni izləyicilər tərəfindən daimi izlənilir və uğurla istifadə olunur. Əslində notariuslara gələnlərə də bu barədə bildirişlər edilə bilər ki, siz bunu onlayn qaydada da reallaşdıra bilərdiniz. Gəlməyinizə ehtiyac yox idi. Bəli, dediyiniz kimi, yəni notariat hərəkətləri rəsmiləşdirdikdə mən bayaqlarda qeyd etdim, vətəndaşlara təklif olunur ki, gələcəkdə götürək ki, bu növ etibarnamənin rəsmiləşdirilməsi üçün artıq notariat ofisinə bilavasitə müraciətə ehtiyac yoxdur. Yəni video müraciət əsasında biz bunu rəsmiləşdirə bilərik. Yəni bugünkü gün qeyd edirəm ki, artıq bizim istifadəçilərin sayı 200 mini ötüb. Yəni bu da bizim ölkədə dövlət qurumları tərəfindən göstərilən təqdim edilən tətbiqlər arasında ilk üçlüyə düşüb bizim mobil notariat tətbiqi. Yəni uğurla da get-gedə istifadəçilərin sayı artır və vətəndaşlar bu xidmətlərdən rahatlıqla yararlana bilirlər. Bəs notariuslar buna necə reaksiya verir? Notariuslar çox müsbət reaksiya verir. Yəni başa düşsünüz yəni, bəli, əlbəttə ki, çünki bu hərəkətlərdə notarius rəsmiləşdirir. Yəni bu hərəkət video müraciət göndərilir. İndi təkcə notarius da bir nəfərdən ibarət deyil, axı orada nə qədər əməkdaşlar işləyir. Bu o prosesə gətirib çıxarda, o mərhələyə gətirib çıxarda bilərmi ki, notariusda olan işçilərin artıq ixtisar olunması və gələcək üçün deyirəm də bir 10-15 il sonra üçün. Ümumiyyətlə, yəni Ədliyyə Nazirliyinin strategiyası budur ki, gələcəkdə notariat xidmətlərini ümumiyyətlə virtual mühitdə təqdim etsin. Yəni vətəndaşların öz iş yerini tərk etmədən, evini tərk etmədən bu xidmətlərdən yararlana bilsinlər. Dediyiniz kimi ki, işçilərin yerini itirməsi bu halda, istənilən halda burada işçi faktoru durur. Yəni gələn müraciətlər işçilər tərəfindən təhlil olunur, yoxlanılır, informasiya sistemində təhlil olunduqdan sonra notarius tərəfindən rəsmiləşdirilir. Yəni 7-24 rejimdə bugünkü gün notariuslar bu xidməti vətəndaşlara təqdim edirlər.